Salam, hamınızı xoş gördük. Bugün mətbəximdə şokoladın əridilməsindən danışırıq. Bain-marie üsulu şokoladın əridilməsi. Bain-marie üsulu fransız üsuludur. Buxarda əritmək deməkdir. Sadəcə olaraq elə ərzaqlar var ki, onları qazda, yüksək istilikdə əritmək, qızdırmaq olmaz. Məsələn, elə şokoladı götürək. Şokolad elə bir ərzaqdır ki, ona isti dəydikdə, yüksək odda yanır, keyfiyyətini itirir. Ona görə də şokoladı elə buxarda əritmək lazımdır. Və bain-marie üsulunda bu üsul çox mühümdür. Su qazanın dibində olmalıdır. Yəni, bu qoyduğumuz qaba su dəyməməlidir. Yalnız onun buxarı qızdırıb ərzaqı əritməlidir. Əridərkən şokolad, xalis şokolad olmalıdır, istər südlü və yaxud qara şokolad olsun, fındıqsız olmalıdır. Və artıq gördüyünüz kimi şokoladımız əriyib. Bu da bizim bain-marie üsulu şokoladın əridilməsi. Hazırlayan hər kəsə nuş olsun, ruziniz bol, bərəkətli olsun. Kanalı izləməyi unutmayın. Sağ olun.